Bu videonu beğenmeyi, yeni videolar için kanalıma abone olmayı unutmayın. Salam dostlarım. Daha bir video ile karşınızdayım. Vurama dizelerimden bir yerde artık 4 gün oldular. 4 günlük oldular. Daha doğrusu 4. güne keçibdi. Gördüğünüz gibi su kabları yemek kabının da içine giriblər. Artık yemeği kuturabılar. Biraz da dağıdıblar yere, ayaklarının altına. Ha dostlar, vurama dizeleri əslində qalsa biraz bramalar başka düzələrə nisbətən, adi kənd yoğunan balalarına nisbətən biraz daha dözümsüzdür. Mən belə deyirəm. Yəni başqasının nə tər fikri olur olsun. Mənim fikrimcə qardaş bu belədir. Bramalar biraz daha dözümsüzdür. Və balaları da elə dediyimiz kimidir. Diqqət etməli gərəkən yer şeylər var ki, misal üçün diqqət etməli ilk nəyə? Əsasən də ilk 3 gün üçün, ilk 3 gün üçün diqqətli olmaq lazımdır. Əsasən verdiyiniz suya, verdiyiniz suyu qaynamış su olmalıdır. Şəkər qatıb verə bilərsiniz, biraz kəm şirin olaraq, yəni suyu verə bilərsiniz. Və yaxud da çox yaxşı olardı ki, əgər evdə bəhməz varsa, suyun içinə biraz bəhməz qarışdırıb verə bilərsiniz. İndi dediyim kimi də, yəni kəm şirin olmalıdır. Yəni suyun içinə götürüb çox bəhməz qatmayasınız. Əlavə nə etmək lazımdır? Əlavə misal üçün mən ilk günlərdir ki, ilk 2 gündə yumurta verdim, yumurtanın sarısını verdim bu cüzələrə. Yəni mən belə eləyirəm və heç bir problem də görmürəm. Problem də olmur. Gördüyünüz kimi 13 cüzədir. 13 cüzədən elə 13-ü də qalmaqdadır. Hələlik şükür Allah'a ki. Və yem artıq başlamışam yem verməyə. Bu bildirçin yemi var, bildirçin yemi. Bu bildirçin yemi birinci növ olanı, birinci hansı ki xırdalara verilən bildirçin yemini o yemdən verməyə başlamışam. Bu yemin tərkibində olan zülalla, yəni bilirsiniz ki, bu heyvanların əsasən də bramaların boyatmasına, çəkilə olmasına daha yaxşı olması üçün zülal vacibdir. Burada zülal və müəyyən vitamin qarışıqları var ki, bu bildirçin yemində onun üçün də mən üstünlük verdiyim bildirçin yemidir. Bildirçin yemi verirəm bunlara və də şükür Allah ki, yəni hələlik yaxşı nəticə almışam. Və inşallah da ki, yaxşı da olacaq gələcəkdə. Əlavə deyim ki, diqqətli olmaq lazımdır. Nəyə diqqətli olmaq lazımdır? Sularına baxmaq lazımdır ki, batırırlar sularını, nəcislə batırırlar sularını. Elə şey gördükdə mütləq tez dəyişdirmək lazımdır. Çünki bunlar qanmır da gedib sudan o zərəri, o pis sudan içirlər və bu da xəstəliyə əmələ gətirə bilər. Əlavə nə etmək lazımdır? Yemini çalışmaq lazımdır. Elə yem verəsiz ki, yemi dağıtmasınlar. Misal üçün, bu günlərim deyəsən, biraz çox olub bunların payı və yemi dağıdıblar ayaqlarının altına, gördüyünüz kimi. Sonra nə etmək lazımdır? Baxın, məndə artıq, görürsünüz, yuvanın içərisində parça mən sarmışam. O parçanın üstü artıq nəcislə doludur. İndi mən birazdan videonu çəkdikdən sonra bunu dəyişəcəm. Yəni, sanitar gigiyenik qaydalarına riayət etmək lazımdır. Əsasən də bu xırda cüzələrdə çox vacibdir. Yəni ki, cüzə təlafatı olmaması üçün bunları etməyiniz vacibdir. İlk 3-4 gündə, yəni xırda uşaq kimidir bu cüzələrdə. Balaca uşaqlar kimidir. Əsasən nə edirlər? Bunlar yatırlar, yatıb dururlar, su içirlər, yem içirlər, təzədən yatırlar. Yatmaqları biraz naşı adamları qorxuzur. Təzə cücə saxlayanları qorxuzur. Elə bilir ki, xəstədir. Yox, xəstə deyil. Xəstələnin əlaməti tamamilə fərqlidir. Xəstə cücələr tamamilə. Görürsünüz, bunlar, bax, bəziləri yığışıblar bir yerə, bəziləri gedirlər, su axtarırlar və mən indi birazdan su verəcəm bunlara, görəsiz ki, o suyu necə içəcəklər. Çünki bayaqdan su qabı boş uydu, su verirəm. Və suyun da tərkibinə müəyyən vitaminlər satılır ki, misal üçün, yaxınlaşa bilərsiniz, baytardan istəyə bilərsiniz, baytardan sizə o vitaminləri verə bilərlər. Mən sizə dəfələrlə videolarda qeyd etmişəm ki, çalışın ki, əgər belə heyvanlar saxlayırsınızsa,
müəyyən bir yaxşı baytarla münasibətiniz olsun. Yəni biləsiniz, artıq dəqiqləşdirəsiniz ki, mənim müraciət eləyəcəyim baytar verəcəyi dərman mənim cüzələrimi, tüyoqlarımı öldürməyəcək. Vitaminli su verə bilərsiniz və vitaminli suyu ilk gündən verə bilərsiniz. Amma vitaminli su verə bilmirsinizsə, dediyim kimi, şəkər qatın suyun tərkibinə kəmşirin elin və mütləq qaynanmış su olmalıdır. Və yaxud da ki, bəhməz varsa bəhməzi qatıb suya verə bilərsiniz ki, bu heyvana, cücələrə çox yaxşı təsir edir. Və nə etmək lazımdır? Dediyim kimi, gigiyenik qaydalarına riayət etmək lazımdır. Mütləq şəkildə təmizliyə riayət etmək lazımdır ki, bu heyvanlarda xəstəlik əmələ gəlməsin. Belə dostlarım, növbəti videolarımız olacaq. Artıq bu gün dediyim kimi brama balalarının 4-cü günüdür və növbəti videolarda yeni məlumatlar verəcəyik. Sağ olun, gələn videolarda görüşənə dək abunə olmağı və like verməyi unutmayın. Və yaxınlarınızla videolarımızı paylaşın. Sağ olun.